İqtisadiyyat dünyasına səyahətimizə başlayarkən düşündüm ki, bütün dövrlərin ən məşhur iqtisadçılarından biri Şotland filosofu Adam Smith'dən bir sitatla başlayım. O, həqiqətən də indiki baxışımıza görə ilk real iqtisadçıdır. Bu, onun 1776-cı ildə təsadüfən ABŞ İstiqlal bəyannaməsi ilə eyni ildə nəşr olunan Xalqların Sərvəti kitabındandır və onun ən məşhur sitatlarından biridir. O, ümumiyyətlə iqtisadçı olduğu üçün nə ictimai maraqları dəstəkləmək fikrindədir, nə də onu nə dərəcədə dəstəklədiyini bilir. Sənayeni, yəni bir tərəfin nəzarətində olan sənayeni məhsulu ən yüksək dəyərdə olacaq şəkildə istiqamətləndirməklə o ancaq öz mənfəətini düşünür və bir çox hallarda niyyətinin bir hissəsi olmayan məqsədə çatmaq üçün görünməz əl tərəfindən idarə olunur. Bu, görünməz əl termini məşhurdur. O deyir ki, fərdlər sadəcə şəxsi maraqları üçün hərəkət edəndə bu çox vaxt onların istəmədiyi nəticələrə gətirib çıxarır. Cəmiyyətin bir hissəsi olmaması da heç də həmişə daha pis deyil. Yəni, bu çox pis deyildi. Öz maraqlarını güdərək, o tez-tez cəmiyyətin maraqlarını həqiqətən dəstəkləmə niyyətində olduğundan daha təsirli şəkildə dəstəkləyir. Bu, həqiqətən çox tutarlı açıqlamadır. Hətta kapitalizmin özəyindədir. Ona görə qeyd etdim ki, bu ABŞ İstiqlal bəyannaməsi ilə eyni ildə nəşr olunub. Çünki İstiqlaliyyət bəyannaməsini, Konstitusiyanı Amerikanın qurucuları yazıb və o demokratik ölkə olmaqdan, vətəndaş hüquqlarından bəhs edir. Amerika, ümumi Amerikalı təcrübəsi ilə ən azı Adam Smith'in işindən kapitalizmin bu cür təməl ideyalarından təsirlənir. Hər ikisi təxminən eyni vaxtda baş verdi. Lakin bu ideya həmişə intuitiv deyil. Fərdlər mahiyyət etibarilə öz şəxsi maraqlarını güdərək onlardan hər hansı birinin ümumi rifahı dəstəkləməsindən daha çox cəmiyyət üçün daha çox iş görə bilər. Düşünmürəm ki, Adam Smith şəxslərin öz maraqları üçün çalışmasının yaxşı olmasını və insanların cəmiyyət olaraq etdiklərinin pis olmamasını deyərdi. Lakin o deyir ki, şəxsi mənfəyinə görə hərəkət tez-tez daha böyük xeyrə gətirib çıxara bilər. Məsələn, yeniliklərə, daha yaxşı investisiyalara, məhsuldarlığa, yüksək sərvətə gətirib çıxara bilər. İndi iqtisadiyyat hər günümüzdədir və mikroiqtisadiyyat və makroiqtisadiyyat olmaqla iki yerə bölünür. Mikro öz maraqları üçün hərəkət edən insanlar və fərdlərdir. Makro isə bütün millət və ya iqtisadiyyat üçün yaxşı ola bilər. Müasir iqtisadçılar özlərini bu iki müasir sinifə və ya iki mövzuya bölürlər. Mikroiqtisadiyyat fərdləri öyrənir. Makroiqtisadiyyat isə firmaları, insanları və ailələri öyrənir. Makroiqtisadiyyat həmçinin iqtisadiyyatı cəmiyyət olaraq öyrənir. Mikro sözü kiçik, makro isə daha böyük mənasını verir. Mikroiqtisadiyyat tərəfləri necə qərar qəbul etmələrindən və qıt qaynaqların bölüşdürülməsindən bəhs edir. Qıt qaynaqlar ifadəsini iqtisadiyyatda çox rast gəlinir. Qıt qaynaqlar sonsuz miqdarda olmayan qaynaqlardır. Məsələn, sevgi qıt ola bilməz, çünki sevginin sonsuz ola bilər. Qıt qaynaqlara ərzaq, su, pul, zaman və ya işi misal göstərmək olar. Bütün bunlar qıtdır. Beləliklə, mikroiqtisadiyyat insanların bu qıt qaynaqları hara yerləşdirmələrinə necə qərar vermələri, bunu necə etdikləri, qiymətə və bazarlara təsirləridir. Makroiqtisadiyyat iqtisadiyyatda cəmiyyət olaraq nə baş verdiyidir. Milyonlarla fərddən iqtisadiyyata gələn ümumi təsirdən bəhs edir. İqtisadiyyatın cəmiyyəti milyonlarla fərd və tez-tez siyasətlə bağlı suallara yönəlir. Vergilər qalxır yoxsa düşür? Vergilər qalxsa və ya düşsə nə olar? Tənzimləməlisiniz yoxsa ləğv etməlisiniz? Məhsuldarlığa necə təsir edəcək? Bunların hamısı siyasi incələmə suallarıdır. Həm makro, həm də mikroiqtisadiyyatda xüsusilə müasir mənada onları dəqiqləşdirmək, riyaziləşdirmək olur. Hər iki halda siz Adam Smith kimi şəxslərin bəzi fikirlərindən, bəzi fəlsəfi ideyalarından, yəni məntiqi fikirlərindən başlaya bilərsiniz. İnsanların necə qərar vermələri haqda ideyalarınız var. Gəlin xalqın fəlsəfi və qərar qəbul etməyinə baxaq. Bəzi fərziyyələr də edə bilərsiniz. Gəlin sadələşmək edək. Düşünürsünüz ki, bütün insanlar məntiqlidir. Hamısı öz maraqlarına çalışır və gəlirlərini artırırlar. Bu doğru deyil. İnsanlar nələrsə tərəfindən motivasiya olunur.
sadeleşme apararken riyazi yoldan başlayabilirik. Bu düşüncenizi aydınlaştırmak için değerlidir ve fərziyelerinizi esaslanarak sübut etmeye imkan verir. Beləcə, grafiklerle her şeyi riyazi şekilde gözünüzde canlandırmağa başlaya ve bazarlarda bunların baş vereceğini düşünebilirsiniz. Bu, riyazi düşünceye sahip olmaqla çok değerlidir. Bəzən bu, təhlükəli də ola bilər. Çünkü sadeleştirmeleri etdiyiniz zaman çok güclü neticelere gelip çıxa bilərsiniz. Hansı ki, siz onları sübut etmişsiniz. Lakin onlar evveller yanlış olan fərziyelere esaslanırlar. Ya həddən artıq sadeleşmeler var və ya haqqında nəticə çıxarmağa çalışdığınız mövzu ilə uyğun gəlmirlər. Buna görə hər şeyi biraz şübhə ilə qəbul etmək çox vacibdir. Bütün bunların bəzi sadə fərziyələrə əsaslandığını xatırlamaq lazımdır. Buna səbəb çox güman ki, makroiqtisadiyyatdır. Makroiqtisadiyyatda siz insan beynini, bir-birlərinin necə davranması və reaksiyasını götürüb milyonlarla insan üzərində cəmləşdirirsiniz. Milyonlarla bir-biri ilə əlaqədə olan xalqlar var. Buna görə də çox qarışıqdır. Milyonlarla qarşılıqlı əlaqə və əsaslı olaraq gözlənilməz qarşılıqlı təsirlər və sonra bunlara dair fərziyələr etməyə çalışmaq və bununla riyazi əməliyyatlar aparmaq sizi bəzi nəticələrə gətirib çıxaracaq. Bu çox vacibdir. Riyazi modellər qurmaq, riyazi nəticələri düşünmək üçün önəmlidir. Lakin unutmayın ki, şübhə ilə yanaşılmalıdır. Düzgün şübhəniz varsa, həmişə əsl intuisiyaya yönələcəksiniz. Bu, iqtisadiyyatdan əldə edə biləcəyiniz ən vacib şeydir. Beləcə, riyaziyyat olmadan nə baş verə biləcəklərini düşünə bilərsiniz. Sizə biraz gülməli olan iki sitat göstərəcəyəm. Lakin bunlar iqtisadiyyatın riyazi tərəfi üçün yadda saxlamalı olduğunuz sitatlardır. Bu, Alfred Knopf'un 1900-cü illərdə dediyi sitatdır. İqtisadçı anlaşılmazlıqları anlaşılan edən şəxsdir. Anlaşılmazlıqlar deyərkən o iqtisadiyyatda gördüyünüz bəzi riyazi məsələlərə istinad edir. Ümid edirəm ki, onları mümkün qədər anlaşılan hala gətirə bilərik. Burada bir dəyər görürsünüz, lakin onu verdiyi ifadə çox vacibdir. Sağlam düşüncəni özündə əks etdirir. Çox anlaşılandır. Buna görə də yadınızda saxlayın və əmin olun ki, riyaziyyatda baş verənlər üçün intuisiyanız var və ya riyaziyyatın həddindən artıq sadələşdirmələr və ya yanlış fərzi əsasında hansı istiqamətdə nə vaxt getdiyini bilirsiniz. Digər sitatı isə Birləşmiş Dövlətlərdə professor olan Lorin Spieter məxsusdur. İqtisadçı dünən proqnozlaşdırdığı hadisələrin niyə bugün baş vermədiyini biləcək ekspertdir. Bir daha bunları yadınızda saxlamaq vacibdir. Çünki makroiqtisadiyyatda həmişə iqtisadiyyatın vəziyyəti ilə bağlı hər cür proqnozlar mövcuddur. Məsələn, nə etmək lazımdır? Böhran nə qədər davam edəcək? Gələn il iqtisadi artım nə qədər olacaq? Və bunların çox vaxt səhv olduqları sübut edilir. Fakta əsasən, az iqtisadçılar bunların çoxu ilə razılaşır. Anlamaq lazımdır ki, İqtisadiyyat çox zaman riyaziyyat və fizika kimi görünə bilər, lakin onlar deyil. İqtisadiyyat subyektivliyə açıqdır və bu subyektivliyin çoxu sizin seçdiyiniz fərziyələr ətrafındadır.